Deyir, xanım gəldi bu Mirzə Həbibullahın yanına. Dedi ki, Hacı ağa, mən də istəyirəm evdə İmam Hüseyn məclisi təşkil verim. Gələrsən bizə rozu oxumağa? Deyir, Mirzə Həbibullah da tanınmış bir alim, məşhur bir adam. 5-6 dənə də məclisə söz verib. Baxdı ki, məsələn, ev məclisində indi orada 5-6 nəfər də adam olacaq da. İstədi ki, boyun qaçır da. Amma birbaşa da deyə bilmir axı ki, yox gəlmirəm. Dedi ki, bəs mən 5-6 dənə məclisə söz vermişəm. Bu təbiidir də ya bunlar. Dedi, mən 5-6 dənə məclisə gedəcəyəm, mənim dincəlməyim də var filan, saatlar biraz doludur. Dedi ki, fərq eləmir, hansı saat sənə uyğundursa o saatı mənə deyinə. Deyir bu molla fikirləşdi ki, buna elə bir saat deyim ki, o vaxt məclis olmur da. Özü desin mənə ki, yox da lazım deyil. Deyir dedim gün ortadan sonra saat 2-də mən boşam. Məsələn 2-dən 3-ə. Deyir dedi bay Allah sənin valideyn və rəhmət eləsin. Çox gözəl. 10 gün saat 2-dən 3-ə gələrsən bizə. Özü verib də təklifi. Daha fırlatmağa yer qalmadı. Dedi baş üstə. Məhərrəmlik başladı bu Mirzə Həbibullah, Allah ona rəhmət eləsin. Başladı bu xanımın evinə gedir. Elə gəldim, gördüm elə düşündüyüm kimidir. Məsələn, məclisdə 4 nəfər adam olur, 5 nəfər adam olur, 6 nəfər adam. Ev məclisi də bir dənə qoca nənə evdə məclis verir. Deyir 9 gün roza oxudum İmam Hüseynə. Bu qarının evində. Gəldi Tasu'a çatdı. O 5-6 məclis ki gedirdim bu balaca məclisdən əlavə, hamısı ilə danışdım. Dedim da sabah Aşuradır da. Gəlin məclislərin hamısını elə sübhdən günortayacan salaq. Oxuyum günortadan sonra mən biraz da istirahət edim ki, Şam-ı Qəribanda biraz halım olsun. Deyir hamısı ilə danışdım, razılaşdım. Bu qarı nənəyə demək yadımdan çıxdı. O 4 nəfərlik, 5 nəfərlik məclis. Deyir, yadımdan çıxdı, nənəyə demədim. Aşura oldu, mən məclislərimi oxudum. Oldu zöhr namazı, evdə gəldim, namazımı qıldım, yatdım. Axı namazdan sonra saat 2-yə bunlara 9 gündür bu gedir, gəlir, vədə verir. Deyir, yatdım. Həzrət Zəhra gəldi yuxuma, dedi Mirzə Həbibullah, niyə gəlmədin o arvadın məclisinə? Axı o səni gözləyirdi. Deyir, ayıldım yerimdən sərasima durdum. İsti günortanın istisi qaça-qaça gəldim. Küçəyə girəndə gördüm o arvad girir çıxır. Girir çıxır. O məni görür, mən görürəm. Girir çıxır evə. Gözü yoldadır. Gəldim çatdım dedim Mirzə Həbibullah. Niyə gecikdin məclisə? Xanım Zəhra buradaydı. Deyir mən bildim yuxuda gördüyümü bu nənə canlı görüb. Sən demə xanım bunun evinə gəlir gedir. Bu xanımlar bizə nümunə olmalıdırlar. Bunlardan ibrət götürməliyik. Özümüzdə, ailələrimizdə, övladlarımızda. Seriallardan yox. Daha gec idi. Xanım gəlib getmişdi. Deyir mən bildim ki yuxuda gördüyümü, sən demə bu canlı görünmüş, xanım bunun evinə gəlib gedirmiş. Mən evimi yıxdım, mən özümü yandırdım. Gərək adam Əhli Beyt adına qurulan məclisə balaca kimi baxmaya.